Prezident İlham Əliyev Azərbaycan qadınlarına fəxri adların verilməsi haqqında sərəncam imzalayıb. Xəbərtayım son xəbəraza istinadən xəbər verir ki, sərəncama əsasən Azərbaycan Respublikasında təhsil və mədəniyyət sahələrində səmərəli fəaliyyətlərinə görə 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə aşağıdakı şəxslərə Azərbaycan Respublikasının fəxri adları verilir. Əməkdar müəllim Namazova Sevda Nadir qızı, Rüstəmova Məlahət Oruz qızı, Salmanova Larisa Parfenevna, əməkdar həkim Mizeyeva Xatirə Əbdülrəhim qızı, əməkdar mədəniyyət işçisi Ələkbərova Nüşabə Nazir qızı, Prezident İlham Əliyev Azərbaycan qadınlarının təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda qeyd edilir ki, Azərbaycan Respublikasının ictimai həyatında səmərəli fəaliyyətlərinə görə 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə aşağıdakı şəxslər təltif edilsinlər. 3-cü dərəcəli əmək ordeni ilə Ömərova Möminət Məhəmməd qızı, Tərəqqi medali ilə Bağırova Tamilla Sulduz qızı, Eminova Saadət Seyfulla qızı, Əhmədova Aytən Nadir qızı, Əhmədova Dilarə Qurban qızı, Əkbərova Mehrəngiz Ağabala qızı, Ələssərova Saadət Məhəmməd qızı, Əliyeva Xuraman Eynulla qızı, İskəndərova Xuraman Firqan qızı, Qafarova Rəqiyyə Savalan qızı, Qaybaliyeva Fəridə Kamil qızı, Quliyeva Nuranə Aslan qızı, Quliyeva Raya Səlim qızı, Məmmədova Aynur Tofiq qızı, Məmmədova Fizzə Sadıq qızı, Məmmədova Humayə Muxtar qızı, Nur Məmmədova Mədinə Əlişah qızı, Tağzadə Təranə Qadir qızı.